Bakıda inşaat materialları bazarında baş vermiş yanğınla bağlı cinayət işi başlanıb. Bu barədə Baş Prokurorluq və Fövqəladə Hallar Nazirliyi birgə məlumat yayıb. Qeyd olunub ki, noyabrın 23-də paytaxtın Nərimanov rayonu Dərnəgül şosesində yerləşən Bakı Şəhəri Ticarət və Xidmət Departamentinin yeraltı keçidləri üzrə ticarət birliyinin mülkiyyətində olmaqla icarəyə verilmiş ticarət mərkəzinin Dərnəgül Taxta Bazarı ərazisində yanğın baş verməsi barədə daxil olmuş məlumat əsas dərhal Fövqəladə Hallar Nazirliyinin qüvvələri hadisə yerinə cəlb olunub. Hadisə nəticəsində ayrı-ayrı sahibkarlara məxsus ticarət obyektlərinin içərisindəki müxtəlif çeşidli mallar yanğının təsirinə məruz qalıb. Bundan başqa hadisə zamanı 1962-ci il təvəllüdlü sahibkar Razi Qasımovun vəfat etməsi müəyyən olunub. Hadisə yerinə xüsusi texniki vasitələr və canlı qüvvə cəlb edilməklə yanğının söndürülməsi istiqamətində operativ və təxirəsalınmaz tədbirlər davam etdirilir. Fakta görə Fövqəladə Hallar Nazirliyinin Əməliyyat İstintaq İdarəsində Cinayət Məcəlləsinin 225.2-ci maddəsi ilə cinayət işi başlanılıb. Yanğının səbəbini və dəymiş ziyanın həcminin müəyyən edilməsi üçün iş üzrə məhkəmə yanğın texniki və əmtəşunaslıq ekspertizaları, həmçinin Razi Qasımovun ölüm səbəbinin müəyyən edilməsi üçün məhkəmə tip ekspertiza təyin edilib. Yanğın söndürüldükdən sonra hadisənin baş vermə səbəbləri və dəymiş ziyanın müəyyənləşdirilməsi üzrə istintaq hərəkətləri həyata keçiriləcək. Hazırda zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.